zaten bu bunun tamamı Türkiye'de Azerbaycan pazarında gördüklerimiz. Evet, inanıyorum size. Gördüğünde, Türkiye gördüğünde görürlerse bu demek ki 6 müşteri sizi görüyor. Süper, sizden bu yaşlı bir pazar ve neyden pazar alınmalı ya. Site web site'ları göstermek. Siz de yer alabilirsiniz. Hem de kamikası ya. Veya nasıl bir spesifik bir pazar. Yani pardon, kime Geçtiğimiz ay sentyabr ayında şirketimiz Google'un rəsmi partneri oldu. Sevindirici hal odur ki, hal-hazırda nəinki Azərbaycan, eyni zamanda Qafqaz bölgəsində ilk partneriyik. Bu bizim ilk tədbirimiz idi. Bütün sektorun öz liderlərini dəvət elədik. Google AdWords xidmətinin təqdim edə biləcəyi, verə biləcəyi faydalardan danışdıq. Şirkətlərin hal-hazırda marketing strategiyalarında Google AdWords instrumentlərinin, xidmətlərinin istifadəsi hal-hazırda olduqca vacibdir.